Wi-Fi'lı karındalı. Ananı baladan ayıran, malları duvardan ayıran Wi-Fi'lı karındalı. Küsürleri barıştıran subayları... Sən demə dəniz kənarında satılan Wi-Fi-li qarğıdalı niyə bu qədər dadlı, ləzzətli olurmuş? Bunun sirrini yeni öyrəndim. İstədim ki, bu sirri sizlərlə də bölüşüm. İlk öncə qarğıdalları yaxşıca təmizləyirik. Qaynar suyun içərisinə əlavə edirik. Üzərinə bir stəkan süd, bir xörək qaşığı da kərə yağı əlavə edirik. Heç bir şəkildə duz əlavə etmirik. Qapağını örtürük, 40 dəqiqə qaynadırıq. 40 dəqiqə keçdikdən sonra sudan çıxardırıq, üzərinə duz səpib nuş edirik. Bu da mənim Wi-Fi-li qarğıdalım. Sizlər də hazırlayın. İnan ki, dadı ləzzəti çox gözəldir. Bu gözəlliyi sizlərlə bölüşməsəydim olmazdı. Əgər videomu bəyəndinizsə, bəyən düyməsinə basmağı da unutmayın. Sağ olun, Allah'a əmanət olun. Hələlik!